Oruc ibadəti İslamda mənəvi saflığa, tibbi cəhətdən sağlam olmağa, pis vərdişlərdən uzaq durmağa və Allah yolunda xeyirxah işlər görməyə səbəb olur. Oruc səbrin və mənəviyyatın imtihanı, xeyirxah niyyətlərin ən fəzilətidir. Allahın adı ilə başlamaq istəyirəm. Bismillahirrahmanirrahim və bihi nəstəyin və huvə xeyrün nasin və muin elhamdülillahi rəbbil aləmin. Bəli, bildiyimiz kimi qarşıdan Ramazan ayı gəlir, mübarək Ramazan ayı gəlir. Bu ay çox fəzilətli bir aydır. Və bu ayda insanlar ümumiyyətlə, yəni fərz oruclardan biridir ki, Qurani kərimdə öz əksini tapmışdır. Bəqərə surəsinin 183-cü ayəsində Allah Tala buyurur ki, ey iman gətirənlər, oruc tutun, necə ki sizdən öncəkilər də bu orucu tutmuşdular və eyni zamanda bu oruc sizlərə vacib oldu. Sağlamlığı məhdud olmayan insanlar, yəni sağlamlığı imkanı olan insanlar bu orucdan faydalanmalıdır və orucu tutmalıdır, yəni hər bir insana vacibdir bu oruc tutmaq. Aprel ayının 24-də artıq niyyət axşamıdır, insanlar niyyət eləyəcək. Yəni, aprel ayının 25-dən artıq Ramazan ayının biridir ki, insanlar hamı oruc olacaq. Qurani Kərimin nazil edildiyi Qədir gecələrinin olduğu, günahların silindiyi və savabların iki qat artdığı Ramazan ayında oruc tutmaq uca yaradan tərəfindən bütün müsəlmanlara vacib edilib. Bəs Qədir gecələri orucluq ayının neçənci gününə təsadüf edəcək? Bu ayın fəziləti ondadır ki, qeyd elədiyim kimi əhya gecələri vardı və əhya gecələrində sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Əhya gecələri 12-si, 14-ü və 16-sında qərar tapacaqdır. Bu ayda uşaq evlərinə, ehtiyacı olanlara, ahıl və kimsəsizlərə imkan daxilində kömək etmək Qadir Allahın nəzərində bəyənilən əməllərdəndir. Orucun mühüm əməllərindən biri olan fitrə zəkatının vaxtı Ramazan ayının son günüdür. Ramazan ayının bitmə tarixi də Şəvval ayının birinə təsadüf edir. Bu da bizim tarixlə may ayının 24-ü Ramazan bayramıdır. Və mən buradan xüsusilə bir tövsiyə eləmək istəyirəm. Qeyd elədiyimiz kimi, yəni gördüyümüz kimi bax bu ölkəmizdə gedən bu pandemiya ilə əlaqəli olaraq mən möminlərimizə, din xadimlərimizə və eyni zamanda bütün insanlarımıza tövsiyə edirəm ki, bax bu Ramazan bayramında, yəni Ramazan ayı günlərində ümumiyyətlə bu iftar süfrələrində, yəni öz ailələri ilə bərabər qeyd eləsinlər. Yəni iftar süfrələri açıb da insanları da öz başlarına yığmasınlar. Çünki qeyd elədiyimiz kimi düzdür, iftar süfrəsi vermək savab bir əməldir, amma gördüyümüz kimi bu pandemiya ilə əlaqəli olaraq insanları başımıza yığmaq tövsiyə olunmur və xahişimiz budur ki, insanlar öz ailələri ilə, yəni öz evdə olmaqları ilə, öz ailələri ilə birgə və bu iftar süfrələrini öz evlərində qeyd eləsinlər. Bəli, Qafqaz müsəlmanlarının və eyni zamanda Naxçıvan Muxtar Respublikasının qazısı yanında şuranın verdiyi fətvaya əsasən bu ilki, yəni iftar fitrə zəkatının da məbləği müəyyənləşib. Onun da müəyyənləşməyi budur ki, adam başına 3 kilo qeyd elədiyimiz kimi 3 kilo buğdadır, 3 kilo arpadır və 3 kilo eyni zamanda kişmişin puludur ki, verilməlidir və əgər pulla hesablamaq olsaq, 5 manat və ya 10 manat arasında verilən fitrə zəkatıdır. Allah tutduğunuz oruc və dualarınızı qəbul etsin, əziz müsəlmanlar. Mahmud Hüseynov, Ramilə Kazımova, Emin Haqverdiyev, Xəbərlər.